Salam, her vaxtınız xeyir olsun. Dəyərli dostlarım, bizi daim izləyənlər bilirsiniz, bizim verilişimizdə nələr olur, nələr. Amma yeni qoşulanlar, siz bilin ki, bizim verilişimizdə maraqlı uşaqlar olur, maraqlı söhbətlər olur, sujetlər olur. Odur ki, istəyirəm ilk olaraq elə qonaqlarımızı dəvət edeyim. Onlarla olan maraqlı söhbətlərin şahidi özünüz olacaqsınız. İlk olaraq, Günay, xoş gəldin, gəl dostum. Hoş gəlmişsən. Günayın dostlar 7 yaşı var. O mütaliə etməyi çox sevir. Afərin dostumuza. Hər gün kitablar oxuyur. Bax, öz biliyinə bilik qatır belə deyək. İkinci qonağımız isə Sənandır. Sənan, gəl. Hoş gəldin. Bu yaraşıqlı bəyimizi ki görürsünüz, yaraşıqlı oğlanı ki görürsünüz, o rəqs etməyi çox sevir. Baxaq, bəlkə ona elə rəqs elətdirdiyi verilişimizdə. Növbəti qonağımız isə Aygündür. Aygün, gəl. Hoş gəldin sən də. Aygün bugün bizim verilişimizdə ana şiirini söyləyəcək bizim üçün. Nazim də gəlsin. Nazim, xoş gəldin sən də. Nazim dostumuzu görürsünüz indi. O isə rəsim çəkməyi çox sevir. Rəsim də çəkdirərik sənə, Nazim. Növbəti qonaqlarımız deyirəm. İki bacını dəvət eləyəcəm. Məsumə və Hürü, xoş gəlmişsiniz. Bu gördüyünüz qızlar isə Ukraynadan gəliblər dostlar və verilişimizdə iştirak etmək istəyiblər. Biz də məmnuniyyətlə onları qonaq etdik. Buyurun, əyləşin. İsmail, sən də xoş gəldin. Buyur, gəl. Basketbol oynamağı çox sevir bu dostumuz və sonuncu Süleyman dostumuzu dəvət eləyirəm. Gəl, Süleyman. Süleyman da futbol oynamağı çox sevir. Bəli, bəli. Bax, bu dostlarımız bugün bizim həyətin qonaqlarıdırlar. Onlar çox maraqlı uşaqlardır. Kimisi bugün şiir söyləyəcək, kimisi rəsim çəkəcək, kimisi əl işlərini gətirib. Hətta bizim verilişimizdə bugün mahnı oxuyanlar da olacaq. Əgər bunları görmək, şahidi olmaq istəyirsinizsə, verilişimizi sona qədər izləmək lazımdır. Hə, uşaqlar, əhvalınız necədir? Mikrofonu götürün, bir danışın. Necəsən, dostum? Yaxşısan, xoş gəldin. Sən nə gətirmişsən bugün bizim verilişimizə? Rəsim. Rəsim dəftərini gətirib bu dostumuz. Mən istəyirəm, göstərəsən şəkilləri. Şəkillər çəkib və çəkəcək də verilişimizdə. Baxın, uşaqlar. Bayraq şəkili. Dostum, qiymət almamısan ama, hə? Hələ ki, qiymət yoxdur. İkinci şəklimiz var. Baxın. Və üçüncü şəklimiz. Bəh, bəh, təbiət şəklini. Dostum, danış görün, mikrofonu götür. Danış görün bu şəkilləri. Özün çəkmişsən, yoxsa kimsə kömək eləyib evdə? Kömək eləyib. Kim kömək eləyib? Anam. Sənin yanındakı dostunu isə, baxın, necə bacarıqlı, bax, əl işlərini gətirib belə deyək. Dostum, al mikrofonu, danış. Bunları necə hazırladın? Kimsə nə kömək elədi? Haradandı bu maraq səndə? Birincisi mənim anam. Bula, mənə ki, əvvəl düzətmişdi birinci sinifdə. Mən bula, ona baxıb düzətmişdim. Yəni, birinci sinifdə ana düzəldib, sonra da sən baxıb onlara hazır. Mən birinci sinifdə düzəltə bilmirdim, ona düzəltirdi. Nə maraqlıdır, dostum. Baxaq növbəti, bu nədir? Kəpənək. Aferin, çox bəyəndim. Bax, dostum, verilişimiz ərzində nəsə hazırlaya bilərsən? Bu quşdur, hə? Bəli. Aha, baxın uşaqlar. Görürsün necə istedadlı dostumuzdur İsmail. Və burada nə var? Gül. Rəngli kağızlardan hazırlayıb. Çox səliqəli, çox maraqlı. Və iki şəkil də gətirmisən. Hə? Bunu da sən çəkmisən. Və 5 alıb dostumuz. Baxın. Afərin. Rəsim çəkməyə deyirsən, həvəsin çox böyüdü, hə? 20 yanvara aiddi. Aha, 20 yanvar faciəsinə aiddi. Bu nədir? Piratdır dostum. Bəli. Baxın uşaqlar. Afərin. Hansı şiir söyləyəcəksin İsmail? Bu üç rəngli bayrağını. Buyur, söylə. Bu üç rəngli bayrağın gözümün ışığıdır, azadlıq qarşıdır. Üstündəki ay uduz, gəlir mənimi xoşuma, ay üzünə bənzəyir, ulduz onun qarşıdır. Bu üç rəngli bayrağın bizə təsəllikdir, dayaqdır, yoldızı üstə ışıq saçan mayaqdır. Afərin, afərin. Və uşaqla əl çalmadı zaman. Niyə? Əl çalmaq lazımdır. Sənan dostumuz dedi ki, verilişimizdə rəqs eləyəcək. Mən istəyirəm ki, indi bir musiqi səslənsin. Hə, Sənan? Rəqs et bizim üçün. Çünki rəqs həqiqətən də çox faydalıdır.
insanın ruhunu canlandırır, sağlamlığını möhkəmləndirir və bu kimi çoxlu təbii ki, rəqsin faydaları var. Bu haqda danışmağa vaxtımız yetməz. İstərdim ilk olaraq Sənanın rəqsini izləyək, daha sonra digər uşaqlarla söhbət eləyəcəyik. Afərin, alqışlayırıq. Sənan, rəqsə gedirsənmi? Əyləş, danış biraz, söhbət elə görüm. Rəqsə gedirsən, yoxsa özün həvəskarcasını evdə xoşlayırsan rəqs eləməyə? Gedirəm. Rəqsə gedirsən, neçə vaxtda artıq məşğulsan? Deyəsə, yeni gedirsən, hə? Hə, hələ ki, öyrənirsən. Milli rəqslərimizdir, yoxsa dünya rəqsləri də var? Milli rəqsləri öyrənirsən. Afərin, yerinə düşərdiyində maraqlı bir sujet təqdim eləyərdik sizə. Hansı ki, Masallı Uşaq İncəsənət Məktəbində çəkilib bu sujetimiz. Orada uşaqlar görəcəksiniz, həm milli rəqslər eləyirlər, həm də orada dünya xalqlarının rəqsləri də öyrədilir. Gəlin birgə sujetimizi izləyək, qayıdaq studiyamıza və uşaqlarla söhbətimiz davam eləyəcək. Respublika müsabiqəsinə hazırlaşan ərəfədə Masallı Uşaq İncəsənət Məktəbində çəkilişdə olduğumuzda hər sinifdə güclü məşq prosesləri keçirilirdi. Xüsusən də rəqs şöbəsində. Bu məktəbdə peşəkar rəqs müəllimi, xoreograf Gündüz Babayevin zəhməti nəticəsində milli rəqslərimiz öz gözəlliyi, bədiiliyi və zərifliyi ilə bütün sənətsevərlərə nümayiş olunur. Amma təkcə milli rəqslərimiz yox, həm də müxtəlif dünya xalqlarının rəqsləri də burada şagirdlərə aşılanır. Çalışırıq ki, həftənin 3 günü, 4 günü burada iş saatlarımızdır. Biz milli rəqslərimizi birinci növbədə keçiririk. Həftənin bir günü isə balet ilə məşğuluq, yəni klasika ilə. Həftənin növbəti günü isə müasir rəqslərimizi keçiririk. Həm də uşaqları daha da həvəs yaransın rəqsə. Hal-hazırda daha da böyük həvəs var. Gəlirlər həm qızlarımızda, həm oğlanımızda, müxtəlif yaşlarda var və olan həvəslərin tükənməsi, istəyirəm daha da artsın və nəsə öyrədə bilim uşaqlara. Hər rəqs sözündə bir mənanı tarixi incisənəti yaşadır. Biz rəqs vasitəsilə həm tarixi incisənəti öyrənir, həm də mənəvi zövq alırıq. İncisənətin bir qolu olan rəqslərimiz ülviliyi, gözəlliyi və birliyi rəmzi sayılır. Bunu balaca fidanların timsalında daha aydın görmək olur. Bir ildir rəqsinə məşğul olam, 10 yaşım var, rəqsin marağım çoxdur, evdə də hətta bu rəqsin üzərində təkrarlayıram. Ən sevdiyim rəqs növbəş rəqs. Gələcəkdə istəyirəm böyük rəqqası olun. Xalqımız ümumilikdə götürsək, rəqsi çox sevir. Masallı Uşaq İncisənət Məktəbində də bu sənəti təbliğ etmək üçün bütün şərait yaradılıb. Bircə qalır, öz gözəlliyi ilə hamını heyrətə gətirən bu sənətimizi balaca yetirmələrin uğurla davam etdirməsi. Sujetimizi izlədik və qayıtdıq studiyamıza. Masallıdan bizi izləyən bütün dostlarımız sizə çoxlu salamlar göndəririk. Bizi bax, Masallıdan da çox sayılı dostlarımız izləyir. İndi isə Nazim bizim üçün şiir söyləmək istəyir. Hansı şiiri söyləyəcəksən dostum? Ana dili. Buyur, söylə. Dil açanda ilk dəfə ana söyləyirik biz. Ana dili adlanır bizim ilk dəstiyimiz. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdır. Bu dil bir-birimizlə əhd-i peydanımızdır. Bu dil tanışmış bizə bu dünyada hər şeyi. İlk mahnımız laylayı anamız öz südü ilə içirtir ruhumuza bu dildə gilə-gilə. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Bunu gözlərimizsək,
Gələk nəsillərə hədiyə verək. Alqışlayırıq. Afərin dostum. Əlbəttə dilimizi qorumaq lazımdır. Uşaqlar, oyun oynamağa nə deyirsiniz? Oyun oynayaq. Bəli. İsmail dedi ki, basketbol oynamağı çox sevir. Siz necə, xoşlayırsınız? Bəli. Mən təklif eləyirəm ki, bax, orada səbətimizi görürsünüz. Bax, burada səbət var. Buradan dayanırıq, bax, bu xəttdən. Bu oyun uşaqlar tərəfindən çox sevilir. Yəni, bizim verilişimizdə olan dostlarımızın əksəriyyəti bu oyunu təklif eləyirlər, bu oyunu seçirlər, istəyirlər ki, bax, bu oyunu oynayaq. Bax, burada dayanırıq, topu atırıq. Düzdür, məndə alınmadı. Mən ümid edirəm ki, sizdə alınacaq. Üç dəfə atacaqsınız. Kimdə üç dəfə alınsa, o qalib olacaq. Yaxşı mı? Qalxırsınız ayağa, gəlin. Sıralama ilə düzülürük bura. Çalışırsan ki, topu bax buradan keçirəsən, yaxşı? Üç dəfə atmaq imkanın var. Üçünü də ata bilsən, qalib ola bilərsən. Yaxşı mı? Başla. Yox, birinci alınmadı. Boyu balacadır da dostumuzun, hə? Başa düşülür. Biraz qabağa gəl dostum. Hə, bax, bu xəttə dayan. Hə, at ikincini. İkinci də alınmadı və sonuncu cəhdim var. Yaxşı at, biraz hündürdən at. Güclü at. Sən güclü qızsan. Alınmadı dostum, ziyanı yox. Keçəyləş, keçəyləş. İndi Nazim. At. Alınmadı. At. İkinci də alınmadı. Üçüncü dəfə də at. Alınmadı dostum. Keçsən də eləş. Aygün qızımızla Nazim oyundan çıxdı. İndi isə Hürüdədir növbə. Hürü, diqqətli ol. At. Alınmadı. İkinci dəfə atırsan. Alınmadı. Sonuncu dəfə. Alınmadı Hürü. Keç əyləş, İsmail. Heç biriniz də ata bilmədiniz dostlar. Necə olur bu? İsmail, sənə dümdümüz. At. Alınmadı. Aferin. Alqışlayın, alqışlayın. İsmail bir topu keçirə bildi. Bu alınmadı. Ən azından bir top atmasan. Keç əyləş dostum. Məsumə at. Alınmadı. Alınmadı. Üçüncü. Biraz diqqətli ol. Alınmadı dostum. Süleyman. Al. Başla. Alınmadı. Alınmadı. Üçüncü, axırıncı. Bu da alınmadı dostum. Keç əyləş. Necə sevinirsiniz, hə? Alınmadı. Ala Günay. Alqışlayırıq. Günaya afərin. Bir topası yox dostum, gəl bura. Hələ iki gedişim var. İki dəfə də ata bilərsən hələ. İkinci. Alınmadı. Və üçüncü, sonuncunu atırsan. Alınmadı. Hə, sən ata bilərsən. At. Alqışlayırıq. Sənan bir topu keçirə bildi. İkinci. Alınmadı dostum. Alınmadı. Deməli, bu nə deməkdir? Üç nəfər bir topu ata bilir. İsmail, Sənan və Günay. Düzdür, qalxırsınız, gəlirsiniz. İndi biz axı finaldır da. Baxaq, sizdən kim qalib olacaq? Günay, ilk olaraq sən atırsan. Çalış ki, atasan, yaxşı? Alınmadı. Alınmadı. Qalibi müəyyənləşdiririk. Baxaq, kim qalib olacaq? Üçüncü dəfə də atırsan, dostum. Alınmadı. Sən məqlub oldun, keç əyləş. İndi İsmail, sən də növbə. Bax, ata biləcəksən mi, baxaq? Alınmadı. At. Alınmadı. Üçüncü dəfə də atırsan. Alınmadı. Və ikinci də alınmadı. Təəssüf, təəssüf ki, heç biriniz qalib ola bilmədiniz. Nə
Nazim neye göre gülürsen, sevinirsen hiç kez galip olabilmedi. Oyun oynadık, galip olmadı gördüğünüz gibi. İndi mən istəyirəm ki, Süleymanla Günay bizim üçün plastilindən nəsə hazırlamaq istəyirlər. Onlara bu plastilinləri verim. Hə uşaqlar, hazırlayacaqsınız. Götür mikrofonu Günay, deyə görüm nə hazırlayacaqsan? Mən ev, gül. Evlə gül. Sən onda gül hazırla. Süleyman, sən nə hazırlayacaqsan? Maşın. Rəsim çəkmək istəyirdi kim Sənan? Nazim, hə? İkiniz çəkmək istəyirdiniz. Sizə də indi rəngli qələmli karandaşları, plamasterları verim. Rəngli karandaşlarımızı, plamasterlarımızı təqdim edeyim. Siz də çəkin. Bu sənin, Nazim. Bu da sənin, Sənan. Dayan. Yəqin ki, sadə karandaş lazımdır, hə? İlk olaraq. Buyurun, bax burada rəngli karandaşlarımız var. Alın, açaq belə çəkin. Hə? Nə çəkəcəyiz uşaqlar? Nə çəkəcəksən Sənan? Mən ev. Ev çəkəcəksən. Bəs sən? Mən də ev. Ev çəkəcəksən. Yaxşı, çək. İsmail də rəsim çəkmək istəyir. Buyur İsmail, sən də çək. Nə deyirik? Tək ki siz çəkmək istəyin. Buyur çək. Sən nə çəkəcəksən? Ailə üzvləri. Ailənizlə, öz ailənizi. Hə, ev, ağaclar, güllər. Hə, yaxşı, çək dostum, çək, vaxtımız gedir, çək, baxaq görüm sonda nə alınacaq. Siz də plastilinlə işləyin dostlar. Süleyman, mikrofona danış dostum, eşidək səni. Mən əvvəllər gedirdim. Hansına belə məşğul olmuşsa idmanı? Taekwondo. Taekwondo ilə məşğul olmuşsan, aferin. Niyə görə getmədin? Biraz ətraflı danışaq görüm, sən niyə getmədin, saxladın? Hə? Dərslərinlə çatdırmırdın? Hə? Ona görə də yarımçıq qaldı. Yəni, yox dostum, biraz dərslərinlə məşğul ol, sonra gedərsən. Bizim bir dostumuz var. O Şəkidə yaşayır, hansı ki, adı da İlkindir, 10 yaşı var dostlar. O da idmanı çox sevir, idmanla məşğul olur. Dərdim ki, bu dostumuzu da yaxından tanıyaq. Daha sonra bir gəlimiz davam eləyəcək, bizdən heç yerə ayrılmayın. Dostlar, balaca qəhrəmanımız İlkin Kərimovun 10 yaşı var. Bir ildir ki, MMA idman növü ilə məşğul olur. İlk vaxtlar idmanı arıqlamaq üçün gələn İlkin bir sıra uğurlara imza atıb. İlk dəfə Şəki çempionatında qalib gələn dostumuz bir il ərzində bir neçə dəfə qalib gələrək öz Şəkisində hamıdan güclü olduğunu sübut edib. Atam məni gətirmişdi ki, arıqlayım, sonra cücləşdim, müəllim məni yarışlara apardı və axırda dünya çempionuna çatdım. Orada da dövüşüb birinci yerə layiq oldum. Müəllimi Habil Dadaşov da İlkinin gələcəyinə böyük ümid bəsləyir. Balaca qəhrəmanın hər zaman öz üzərində səylə çalışdığını və verilən tapşırıqları vaxtında yerinə yetirdiyini deyir. İlkin qarşıda böyük sınaqlar gözləyir, yəni beynəlxalq, Avropa, dünya çempionatları gözləyir. Biz də istəyərik ki, İlkin biraz da üzərində çalışsın və biz də istəyərik ki, yaxşı ona məşq keçə və gələcəkdə də bizim respublikamızın bayrağını qalxdırmaq üçün xarici ölkələrdə iştirak eləyib, yəni himnimizi oxutsun.
İlkin həm yaşıdları arasından seçilərək yığma komandaya dəvət alıb. Mən uşaqların arasında yığma komandara düşdüm və xarici ölkələrdə də inşallah bayrağımızı qaldıracaq. Dostlar, hələ qarşıda ilkini çətin sınaqlar gözləyir. Biz də bu yolda ona uğurlar arzu edək. Sürətimizi izlədik, qayıtdıq studiyamıza. İlkin dostumuz, sənə uğurlar diləyirik və fürsətdən istifadə edib Şəkiyə çoxlu salamlar göndərirəm. Günay və Süleyman dostumuz, hansı ki bizim üçün plastilindən gül və maşın hazırlayırdılar, onlar artıq bitiriblər. Bu güldür, afərin Günay. Süleyman da maşını düzəldib, afərin sənə də Süleyman. Günay, sən şiir də öyrənmişdin dedin, hə? Bürünübdür kör çəmən, ağ appaq, bəyaz qara, ağ qardan don biçilib. Bağçalara, bağlara, ermənilə qoymayıb, Laçına, Kəlbəcərə, Şaxta baba ilə qar qız gəlib çıxıb şəhərə. Dolanır qapı qapı, Çinində də heybəsi, bizim hər birimizə heybədə hədiyəsi. Yenə dolur uşaqla, hər bir həyat, hər qapı, yenə çıxıb həyətə oynayırıq qar topu. Arzumdur Şaxta baba, qar yağdırsın hər dağa, Bizi qonaq çağırsın, gələn il Qarabağa. Çəkilsin üstümüzdən, qara bulud boz külək. Gələn il təzə ili Şuşada bayram edək. Amin, amin. Çox sağ ol Günay, minnətdaram şeirinə görə. Aygün, sən nə öyrənmişsən dostum? Bəzəmişəm utamı, hər gün gözə təptəmiz. Ostu-ostu sənin yaraşıqlı süfrəmiz. Az cürdanın içində. Çeçək qoyun yəmmərə, anam işdən dərəcək. Anam yorulmuş indi, işləyibdir səhərdə. Qoc incini alsın, böyük qızam maxına. Ay, afərin, afərin. Alqışlayırıq səni, təşəkkürlər. Ev yığışdırmaq ona kömək eləyirsən? Hə. Hə, kömək eləyirsən, afərin. Yekə qızsan artıq, sən anaya kömək eləməlisən. Yaxşı, kömək elə. Dostlar, artıq şəkilləri çəkib qutarıblar bu yaraşıqlı bəylər. Gidək, baxaq, görək, nə çəkiblər. Yaxınlaşaq, İsmail ilk olaraq bitirib, elə İsmail'dan başlayaq. İsmail, nə çəkmişsən, anlat, mən də göstərirəm. Birincisi evi çəkdim, ailəmi çəkib bilmirəm, özümü çəkdim, gülü bir dənə çəkdim, ağacı da bir dənə çəkdim, evlər, almalar baş üstündə. Aha, vəh, günəşi də çəkmişsən. Sən dedin ailəmizi, amma çəkə bilmədin, təkcə özünü çəkdin, hə? Aferin, gül də çəkmişsən burada, sən evə gedirsən, hə? Baxın uşaqlar, necədir, xoşunuza gəldi? Bəli, deyirlər. İndi siz də bitirmişsinizsə göstərək. Hə, Nazim, bitirmişsən? Yox hələ. Sənanla Nazim hələ ki bitirməyiblər, gözləyək. Şəklini göstər. Sən nə şəkil çəkmişsən, dostum? Baxaq. Ev şəkli, güllər və günəş şəkil çəkmişsən. Hamınız ev şəkli çəkmişsiniz, hə? Baxaq, Nazimdə necə alınır? Bu sənin şəklin. Afərin, çox səliqəli çəkmişsən, dostum. Bu da Nazimin çəkdiyi şəkildir, uşaqlar. Nazimdir ev çəkib, güllər çəkib, günəş çəkib, hə? Necədir, uşaqlar? Xoşunuza gəlir? Yaxşıdır, aferin, aferin uşaqlar. Rəsim çəkməyi də bacarır dostlarımız. İndi isə uşaqlar, Hürü bizim üçün karaoke oxuyacaq. Diqqətlə dinləyək. İpratəlim
на мартовска проталинки, растянула дочка и к солнышку, голубый цветочек маленький. Aferin, alkışlayırıq, alkışlayırıq. Çox sağ ol, yürü. Və dostlar, Məsumə də bizim üçün karaoke söyləmək istəyir. Onun da karaoke-sini eşidək. Gəl dostum, sən hansı mahnını oxuyacaqsan? İngiliscə oxuyacaqsan, nə yaxşı, buyur. Jingle bells, jingle bells, jingle all the way over. Jingle all the way, over forest to ride. Dashing through the snow, in the winter's soft sleigh. All so physical, laughing all the way. Bells on Bob Daddy, making seas drop. To ride this in the sails of the night. Təşəkkürlər, alqışlayırıq, çox sağ ol, gəlmək sənə kömək eləyim, çox sağ ol dostum, buyur əyləş. Uşaqlar, artıq verilişimizin sonuna gəlib çatdıq, bax, musiqi də oldu verilişimizdə, şeirlər də söylədik, sujetlər də izlədik, təşəkkürlər, çox sağ olun, rəsimlər də çəkdik, minnətdarıq. Uşaqlar, özünüzə yaxşı baxın, gələn həftə görüşmək ümidi ilə sizinlə sağollaşırıq, hələlik, sağ olun.